Salam əziz uşaqlar, bugünkü mövzumuz biologiya nəyə öyrənir? Hələ qədim zamanlardan insanları daima düşündürüb, həyat nədir? Canlılarla cansızlar arasında hansı fərqlər var? Yer kürəsində nə qədər canlılar yaşayır? Onlar oxşar, yoxsa bir-birlərindən fərqlidirlərmi? Və bu sualları cavablandırmaqda bizə biologiya elmi köməyimizə gəlir. Biologiya sözü bios həyat, logos elm sözlərindən yaranmışdır. Biologiya, planetimizdə yaşayan bütün canlıların quruluşunu, oxşar və fərqli cəhətlərini, yaşadıqları mühitlə və bir-birləri ilə qarşılıqlı əlaqəsini, yayılmasını, fərdi və tarixi inkişafını öyrənir. Canlıları öyrənən alimləri isə bioloqlar deyilir. Bioloqlar duyğu orqanları və ya ölçmə alətləri vasitəsilə müşahidələr aparır və bu müşahidələr nəticəsində canlı orqanizmləri öyrənirlər. Müşahidələrin nəticəsində suallar yaranır və bu sualları cavablandırmaqdan ötürü fərziyələr irəli sürülür. Fərziyələri yoxlamaqdan ötürü müxtəlif təcrübələr aparılır. Bu təcrübələrin nəticələrinə dair hesabatlar hazırlanır, elmi məqalələr nəşr olunur. Biologiyanın bitki orqanizmlərini və xüsusiyyətlərini öyrənən botanika, heyvan orqanizmlərini və xüsusiyyətlərini öyrənən zoologiya, canlıların daxili quruluşunu öyrənən anatomiya, orqan və orqanlar sisteminin funksiyalarını öyrənən fiziologiya, canlıların müxtəlifliyini və onların təsnifatını öyrənən sistematika, rüşeymin inkişaf proseslərini öyrənən embriologiya, canlıların irsiyyəti və onun nəsildən nəslə ötürülməsini öyrənən genetika, mikroorqanizm və onların xüsusiyyətini öyrənən mikrobiologiya kimi əsas tətbiqat sahələri vardır. Bəs uşaqlar, biologiyanı öyrənmək bizə nə verir? Biologiyanı öyrənmək yaşadığımız təbiəti tanımağa, anlamağa, onu sevməyə kömək edir. Təbiətə daha həssas və daha şüurlu münasibət hissini bizlərdə gücləndirir. Biologiyanı öyrənmək bizə bir çox dəyərli bilik və bacarıqlar qazandırır. İlk növbədə öz bədənimizi və sağlamlığımızı anlamağa imkan verir. Əvvəllər əldə edilməsi çox çətin olan insulin hormonunun istehsalı müasir dövrümüzdə biotexnoloji üsullarla daha ucuz və bol insulin istehsal etməyə bizə imkan yaradır. Biologiyanın tibbə verdiyi böyük töhfələrdən biri də qoruyucu peyvəndlərin yaranması ilə ölümcül çiçək xəstəliyinin tamamilə yox olmasına, uşaq iflici, məxmərək kimi qorxulu xəstəliklərə qarşı effektiv peyvəndlərin hazırlanmasına səbəb olmuşdur. Ekoloji biliklər və təbiətin qorunmasında da biologiyanın böyük xidmətləri var. Belə ki, havanın, suyun, torpağın təmizlənməsində mikroorqanizmlərdə müasir dövrümüzdə geniş istifadə olunur. Məsələn, Alyaskada neftlə örtülü sahilə gübrə püskürtməklə bu ərazidə bakteriyaların çoxalmasını sürətləndirir və onun sayəsində neftin təbii parçalanması 5 dəfəyə qədər artırılmışdır. Müasir dövrümüzdə hətta biologiyadan cinayətkarların tutulmasında və ya hadisələrin aydınlaşdırılmasında da istifadə olunur. Əziz uşaqlar, təbiəti qorumaq gələcək nəsillərə verə biləcəyimiz ən böyük mirasdır. Gəlin təbiəti birlikdə qoruyaq. Bugünkü dərsimiz bu qədər. Sağ olun, görüşənədək.